Və günümüzdə network marketing şirkətləri həqiqətən çox yaygınlaşıb. Sırf Azərbaycanda belə bir çox şirkət var, hansı ki, xaricdən gəlib burada təmsilçilik açırlar, insanları dəvət edirlər və insanlar həmən şirkətlərdən pullar qazanırlar. Sadəcə olaraq network marketingin nə olduğu ilə bağlı bir misallar çəkdik. İndi isə mən sizə belə bir şey deyim. Network marketing hər ay məhsul alma işi deyil. Adı üstündə. Bu network sözünün mənası belə networking, yəni çevrə deməkdir. Yəni belə deyim sizə, biz məhsulları alıb əldə edib bəyəndiyimizdə, istifadə edib bəyəndiyimizdə onu insanlara, ətrafımıza tövsiyə etmək işidir bu. Yəni ki, tövsiyə ticarətidir. Network marketingdə əgər sırf siz tək başınıza daxil olub hər ay məhsul alırsınızsa, bu artıq network marketing sayılmır. Bu artıq ticarət sayılır. Normal ənənəvi ticarətə girir. Çünki siz o məhsulları hər ay əldə edib müəyyən bir insanlara satmalısınız. Təbii ki, məhsul deyək ki, 10 ədəd məhsul əldə etdiniz. Bu 10 ədəd məhsulu satmaq üçün siz hər ay fərqli-fərqli 10 nəfər tapmalısınız. Çünki bir insana, deyək ki, 10 nəfər eyni insana hər ay eyni məhsullar sata bilməzsiniz. Çünki onlar bunu istifadə etməlidirlər. Onlar bunu istifadə edib bitdiyindən sizdən yenidən sifariş verə bilərlər. Təbii ki, o insanların hər ay müəyyən bir pulu olmaya bilər, bir maddi çətinliyi ola bilər ki, 10 nəfər onu da hər ay sizdən məhsul almayacaq. Hər ay fərqli-fərqli insanlara ulaşmalısınız. Amma bir deyim də var, hansı ki, bir nəfərin 100% işləməyindən 100 nəfərin 1% işləməyi eyni bərabərliyə gətirib çıxardır riyazi olaraq. Yəni belə deyim, siz hər ay 10 nəfər, gələn ay fərqli 10 nəfər, gələn ay fərqli 10 nəfər, 5 nəfər tapıb onlara məhsul satmaqdansa, networkun sırf işləyiş şəkli olan, deyək ki, 100 nəfər insana ulaşdınız. Ondan sonra elə sadəcə 10 nəfəri tapıb onları qeydiyyatdan keçirib, endirimlə alıb onlara ticarət etməkdənsə, siz 10 nəfəri qeydiyyatdan keçirdib, şirkətin özündən sizin kimi distributor qiymətinə məhsulu əldə etmələrini tövsiyə etməniz daha məsləhətdir. Çünki o 10 nəfər artıq buradan pul qazanacaqlarını bilərək o məhsulu bəyənib zaten digər başqa insanlara tövsiyə edəcəklər. Onların da 10 nəfərin də ətrafında bir 10 nəfər var. Artıq hər birinin 10 nəfər insanı ilə sizin sistemi artıq onların da sisteminə 100 nəfər daxil olmuş olur. O 100 nəfərin də ətrafında bir belə deyək 20 nəfər, 30 nəfər var və tək 10 nəfər desək artıq 1000 nəfərə ulaşmış olursunuz. Yəni düşünün ki, sizin 1000 nəfərə məhsul satmağınızdansa, sadəcə 10 nəfərlə siz məhsulu 1000 nəfərə satmış sayılırsınız. Yəni sistemə gələn hər bir insanın qeydiyyat zamanı sifariş etdiyi hər bir məhsulu artıq siz satmış olursunuz. Sizin alt komandanızdakı insanlar satmış olur. Bu da bir elə network ticarəti, tövsiyə ticarəti adlanır. Yəni beləliklə siz daha çox pul qazanırsınız. Çünki məhsulu endirimlə alıb sadəcə satış etməklə böyük pullar qazanılmaz. Yəni pərakəndə satışa girir bu. Pərakəndə satış, satarsınız, qazanarsınız, satmazsınız, qazanmazsınız. Təbii ki, bu bildiyimiz bir şeydir. Ona görə də zaten bu Unilevel sistemi ilə işləyən şirkətlərdə insanlar illərlə böyük pullar qazana bilmirlər. Maksimum mən bir çox şirkətlərdən səmimiyyətimiz olan insanlar var. Bilirik ki, maksimum düşünün ki, onların 6 il, 7 il işləyib, sonra 300-500 manatdan qalxıb 1000 manata, 2000 manata kimi böyük qazanclara bəlkə güclə çatdılar ki, mən onu böyük qazanc demirəm. Amma networkda düşünün ki, qoşulub bir həftəyə belə 1000 manat, 2000 manat qazananlar var. Həftəsinə 1000 manat, 2000, 3000 qazananlar var ki, yəni tövsiyə ticarəti ilə network qrup, şəbəkə ilə pul qazanmaq daha çox pula qazanca gətirir. Amma sırf pərakəndə satış edib hər ay məhsul almaq sizə böyük qazanclar gətirə bilməz. İndi dünyada bir çox sistemlər belə deyim yaygınlaşdı. Unilevel sistemi 90-cı illərin sistemidir artıq. Çünki günümüz yenilənir, insanlar yenilənir, düşüncələrimiz yenilənir və insanların tələbatları artır. Düşünün ki, insanların tələbinə görə deyək ki, lampa yaradıldı, işıq yaradıldı və s. və kəşf edilən hər şey insanların tələbatına görə yaranır. İndi düzdür, Unilevel sistemində işləyən insanlar bunu qəbul etmir, amma bu bir reallıqdır ki, tələb olmayan yerdə heç bir kəşf olmaz. Yəni hər bir kəşf insanların tələbatına doğru, tələbinə görə yaradılır və günümüzdə Unilevel sistemindən sonra bir neçə sistemlər yarandı.
o sistemlərin bir çoxu, belə deyək, tam oturmadı, insanların tələblərini tam olaraq qarşılamadı. Amma günün sonunda illər sonra artıq binar sistemi, binary sistemi yarandı və binary sistemi artıq tam olaraq oturdu. Çünki artıq insanların demək olar ki, tələblərini qarşılayan bir sistem oldu. Tələblər isə nədən ibarətdir? İnsanlar hər ay məhsul almaqdan beziblər. Çünki siz nə qədər bunu onların deyimi ilə desək, evinizə bu məhsulları almış olsaz da, yəni bir növ bu bir məcburiyyətdir. Şirkətlər bunu sizə məcburi olaraq aldırırlar. Yəni siz buna hər ay məhsul almağa müəyyən balda bir miqdarda, məbləğdə siz məhsul almağa məcbursunuz. Bu bir şərti olaraq da, şərt olaraq keçir və insanların bir məhsulu evinə öz istəyi ilə almağı fərqli bir şeydir, amma məhsulu məcburi olaraq almaq başqa bir şeydir. Bu müəyyən bir vaxtdan sonra insanın beynində bir şüuraltı qızıq yaradır. Zaten günümüzdə bir çox şey bizim deyil. Düşüncə tərzimiz olsun, geyimlərimiz olsun, baxdığımız hər şey belə bizi belə deyim bir sistem tərəfindən, bir sistemin, kapitalizmin bir oyunları kimi biz idarə olunuruq deyək ki, bir işə giririk belə deyək. Maaşlı işlərdən biz çıxmaq istəyirik, azad bir ticarət, azad bir iş qurmaq istəyirik. Burada da bir məcburiyyətimiz varsa, artıq biz demək olar ki, yenə də məcburuq və biz azad deyilik və burada maaş belə deyək, adı altında insanlara qazanc verilir. Network marketingdə maaş yoxdur. Bizim zaten bu işə girməkdə ilk başlıca səbəbimiz maaşlı işlərdən stabil, artmayan qazancdan uzaqlaşıb azad bir iş qurmaq məqsədimiz durur. Və indi düşünün ki, biz yenidən network marketingə daxil olub sadəcə stabil bir maaş əldə edəcəksə, onda bizim nə fərqimiz oldu? Bu işin nə bir fərqi oldu? Hansı bir şirkətdə maaşlı çalışan olaraq işləməklə bir fərqlər artıq ortadan qalxır və eyni şey gəlib çıxır. Network marketingdə insanları stabil maaşla aylıq dövriyyə etməyə sövq edilir, aylıq məhsul alma aktivliyinə sövq edilir və burada sadəcə şirkət qazanır. Yəni, düşünün ki, bir X şirkətdə bir insanın 5400 nəfərlik komandaya ulaşıb və həmin insanın aylıq 120 manatlıq, 50 ballıq deyək ki, məhsul alır. Bu sistemlə riyazi olaraq hesablasaq, təxminən 648 min manatlıq şirkətə dövriyyə girmiş olur. Həmin komandanın 648 min manatlıq məhsul alışından həmən komandanın lideri sadəcə və sadəcə 2000 manat pul alır. İndi düşünün ki, binary sistemində sırf təkcə o şirkətlərdəki kimi dövriyyə qazancının faizi maaş olaraq ödənmir. Məsələn, binary sistemində referans qazancı var, binary qazancı var, yəni dediyimiz komanda dövriyyə qazancından verilən faiz bonus kimi və matching bonusu var ki, bu da liderlik qazancı adlanır. Bunlar nədir? İlk olaraq sistemimizə daxil olan, şəxsi referansımızla daxil olan məhsul sifariş verən hər bir insanın əldə etdiyi məhsulun xalının 10% sizə gəlir. Yəni dəvət bonusu olaraq. Bu bir çox şirkətlərdə bu referans qazancı fərqli ola bilər. İndi mən ortalama bir faiz deyirəm. Və gəlir burada işə düşür binary qazancı. Komandanın dövriyyəsinin, məhsul xallarının dövriyyəsinin 10%. İndi düşünün ki, o şirkətdə işləyən bir lider 5400 nəfərlik komanda ilə 120 manatlıq hər biri dövriyyə etdiyində 648 min manatlıq dövriyyə saydıq. Düşünün ki, binary-də bu dövriyyə edilsəydi, o insan aylıq 64.800 manat sırf binary qazancından, komanda dövriyyə qazancından yəni pul qazanardı. Yəni ümumi dövriyyənin 10%-i və burada işə düşür sonradan 3-cü qazanc, yəni belə deyim, matching bonusu, bu isə liderlik qazancı adlanır. Liderlik qazancı isə nədir? Bir ortalama bir şirkətlərin faizinə görə deyəcəm. Məsələn, mən çalışdığım şirkətlə bağlı məsəl üçün məlumat verəcəm. Komandamızdakı şəxsi referansımızla daxil olan insanların və onların da referansına daxil olan insanların ümumi 5 dərinlikdən qazanclarının 10%-i, yəni belə təsəvvür edin, bunu daha ətraflı danışsaq, deyək ki, sistemə 10 nəfər daxil etdik. Bu 10 nəfər aylıq 1000 manat pul qazandı. Həftəlik və yaxud da təbii ki, bu həftəlik də hesablanır, aylıq da ümumi deyək ki, belə bir şey. Aylıq 1000 manat qazandı. Şirkət 10 nəfərin 1000 manatını tək-tək ödəniş eləyir və onlardan kəsmədən sizə o 10 nəfərin siz lideri olduğunuz üçün
Toplam 10 nəfər 1000 manat qazancı 10.000 sayılır. 10.000 manatın 10%-ni, yəni 1000 manat siz ödəyir. Yəni şirkət deyir ki, bu 10 nəfər sizin sayınızda bu şirkətlə tanış oldu. Sizin sayınızda burada pul qazandı. Yəni onların qazancının ciblərinə girən pulun 10%-i sizə ödənilir. İndi düşünün ki, siz sadəcə 10 nəfər gətirmişdiniz. 10 nəfərin də ətrafında bir 10 nəfər olduğunu varsayaq və onlar da hər bir 10 nəfər gətirində artıq sizin ikinci dərinliyinizdə o 10 nəfər sizin birinci dərinliyiniz sayılır. Onların dəvətli etdikləri hər bir insan sizin ikinci dərinliyiniz sayılır. Bu 10 nəfər hər biri 10 nəfər gətirdiyində artıq sizin ikinci dərinliyə 100 nəfər olmuş olur. Bu 100 nəfərin də deyək ki, ətrafında bir 10 nəfər var. Onlar da hər biri 10 nəfər gətirən sizin üçüncü dərinliyiniz artıq 1000 nəfər olmuş olur. Düşünün ki, bu 5-ci dərinliyə qədər gedir. Sadəcə 3-cü dərinlikdə 1000 nəfərdən hesablama, riyazi hesablama edərsək, 1000 nəfərin, çox demirəm, sadəcə aylıq 100 manat qazancından ki, bu 100 manatı gülə oynayan sadəcə bir-iki nəfərlə belə qazanacaqlar. 100 manat qazancını şirkət hər birini tək-tək ödəniş eləyir. 100 nəfərin, 1000 nəfərin üzr istəyirəm, 100 manat qazancı toplam 100.000 manat eləyir. 100.000 manatın da 10%-ni şirkət sizə 10.000 manat ödəniş edir. Bu digər saydığım referans və bayner qazancından əlavədir. Yəni təsəvvür eləyə bilirsiniz. İndi təsəvvür eləyək bayaqçı danışdığımız digər şirkətlərdə Unilever sistemindəki 5400 nəfərdən danışaq. 5400 nəfər, mən o insandan soruşdum, aylıq nə qədər qazanır hər biri? Dedilər ki, məsələn 500 manat 1000-1500 arası. Bu çox qazancı heç mən hesablamıram. 5400 nəfər sadəcə aylıq 100 manat belə qazansa, bu toplam edir 540.000 manat. Şirkət onu sizə 540.000 manatın 10%-ni, yəni 54.000 manat ödəniş eləyər. İndi düşünək, bayaqları 13.500 məsəl üçün saydıq. Məsəl üçün dedik 648.000 manatın məsələn 10% 64.000 saydıq bayaqları. Təsəvvür eləyin. 64.000-in üstünə bir 54.000 də gələndə görün hara vurub çıxır. Yəni düşünün ki, biz xal dövriyyəsi ilə saysaq 648.000 manatı, xal olaraq hardasa eləyir 135.000 manat. Yəni manatla saymayım, mən sadəcə təqrib olaraq dedim. 135.000 xal eləyir. 135.000 xalın da 10%-i o həmin insan 13.500 pul qazanardı. 13.500-ün üstünə də liderlik bonusu sadəcə 5400 nəfərin 100 manat qazancı saydıq. Yəni 1000 manata girmirik heç. 54.000 üzərinə gəlir liderlik bonusu, eləyir toplam 67.500 manat. Təsəvvür elə bilirsiniz, o insan orada sadəcə 2000 manat pul qazanır. Yəni binary sistemi ilə Unilever sisteminin arasındakı olan dağ boydakı fərqi deyirik. Sadəcə o insanlar illərdir orada o qədər az pullar qazanırlar ki, düşünün ki, bu qazancları deyəndə onlara qəribə gəlir, inandırıcı gəlmir. Hətta deyərdim ki, deyirlər ki, belə bir şey mümkündür, heç ortada nəsə fırıldaq var və s. Yəni bunun nəticəsində əsas səbəb nədə durur? Mən sizə deyim. Şimali Koreyada xalq elə bilir ki, dünyada sadəcə bir ölkə var. Şimali Koreya və bütün dünyanı idarə edən sadəcə bir prezident var. O da ki, rəhbər, onların rəhbəri, hansı ki, Koreyanın rəhbəridir. Düşünün, bunu niyə belə düşünürlər? Çünki Şimali Koreyada kənar dünya ilə əlaqə yoxdur. Xalq ölkədən kənara çıxa bilməz. Ölkəyə xaricdən insan gələ bilməz. Gələn il ərzində tək-tük heç 10 nəfər yoxdur. Onlar da polislərin belə deyim, əhatəsində, nəzarətində dövlətin istədiyi yerləri çəkib paylaşa bilər. Və xalq dövlətin istədiyi internet şəbəkəsinə daxil olur, dövlətin istədiyi televiziya kanallarını izləyir. Yəni o xalq üçün həmən ölkədən kənar dış əlaqə ilə əlaqə itirib. İndi düşünün ki, digər şirkətlərdə işləyən bir çox insanlar da belədir. Yəni kənar sistemlərlə heç bir müzakirə etmədiklərindən, bunu altından xətt çəkirəm, heç bir müzakirə etmədiklərindən, tərəziyə qoyub müqayisə etmədiklərinə, hətta mən deyərdim ki, onlar müzakirədən həmişə qaçırlar. Və ona görə də özləri üçün, onların sistemlərin başqa hamısı yalandır sayılır. Amma bu qaranlıq gözlüyü çıxardıb, ətrafa da baxmaq lazımdır. Hər bir şey müqayisə etmək lazımdır, sorğulamaq lazımdır. Yəni sorğulayıb hər kəsi eşitmək, amma öz doğrularınızı tapıb öz bildiyinizi etmək deyə bir şey var. Hansı ki, siz hər kəsi eşitsəniz, artıq özünüzün tapdığınız doğrular əsl doğrular sayılmış olar. Amma yoxsa mən hər kəsə gözümü yumum, qulaqlarımı qapadım, mənim bildiyim bildikdir desəm, onda mənim doğrularım həqiqətən də doğruya belə deyim,
sorğulanmış doğru olmaz. İnşallah Allah hər kəsin qazancını bol eləsin. Hər kəsə tövsiyəm belə deyək. Həmişə hər bir addım atarkən hər kəsi dinləyin. Hər kəsin dediyini etməyin, amma hər kəsi mütləq şəkildə dinləyin və sizin mütləq şəkildə tərəziniz olsun. Tərəzinin bir gözünə özünüzü qoyun, yəni çalışdığınız iş olsun, doğrularınız olsun, fərqi yoxdur, hər bir mövzuda bunu tövsiyə edirəm. Digər gözünə də özünüzün doğrularını yerindən qoymayın. Zaten bu bərabər gələcək. Mütləq şəkildə bir gözünə öz doğrularınızı qoyanda, digər gözünə də başqalarının da doğrularını qoyun ki, sizin sorğulamalarınız zamanı o tarazlıq və müqayisə, müzakirə doğru şəkildə və doğru sağlam müzakirə edilmiş olsun və əsl sağlam doğrular tapa biləsiniz. Sağ olun, Allah hamının işini uğurlu etsin. İnşallah gələn görüşdə görüşənədək.